Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Xədicə İsmayılın Bakıda azad edildiyi gün İran Azərbaycanında tanınmış insan haqları fəalı Abbas Lisani də zəmanətə buraxılıb. Tanınmış Azərbaycanlı fəal 2011-ci ildə Urmiya gölünün qurumasına etiraz olaraq təşkil edilən kütləvi etirazlara qatılması səbəbi ilə həbs edilmişdi. Abbas Lisani 2006-cı ildə may ayında karikatura olayları ilə bağlı kütləvi etirazların önündə olub və buna görə həbs edilmişdi. Güneyli milli fəal Vahid Qarabağlı mövzunu müzakirə etmək üçün Skype vasitəsilə proqrama qoşulur. Vahid bəy, Abbas Lisani'nin həbs müddəti mayın 18-də bitib və o azad edilmədiyi üçün aclıq aksiyasına başlayıb və o hansı şərtlərlə azad edilib? Doğrudur, Abbas bəy mayın 18-də azadlığa buraxılmalıdır. Bir il həbsini bitirdikdən sonra, amma onun həbsdə olduğu müddətdə Şirazda onunla bağlı yeni bir məhkəmə prosesi başlamış və bu məhkəmə prosesi yenə keçmiş iddiamlarla, pan-türkizm və bölücülüklə bağlı məhkəmə onun haqqında yeni bir araşdırma başlamışdır və bunun da səbəb Abbas bəyin buraxdığı səs mesajıdır keçən aylardakı etirazlarla bağlı Güney Azərbaycanda. İndi Abbas bəyin şərti zəmanət qarşılığında buraxmışlar ki, gələcəkdə o məhkəməsinə baxılsın və hökumət yenə də Abbas bəyi belə baskıda saxlamaq istəyir və biz bunları, yəni Abbas bəyin bütün bu keçən illərdə fəaliyyəti ilə bağlı üzləşdiyi baskılarla bağlı dəyərləndiririk. Vahid bəy, Abbas Lisani Güneydə ən tanınmış siyasi fəallardan biridir. Onun bir zamanlar təşkil etdiyi aksiyalarda minlərlə insan iştirak edib. Onun tərəfdarları və müdafiəçiləri kimlərdir? Onlar da həbsdədirmi? Onlar haradadır? Bilirsiniz, Abbas bəy bir hərəkətin üzvidir. Güney Azərbaycanda və İranda türklərin dil və milli mədəni haqları onların üzləşdiyi sosioekonomik ayrı-seçkilik, irqçılıqla bağlı gedən bir geniş kütlənin, movementin üzvidir. Abbas bəy müxtəlif Azərbaycan şəhərlərində keçirilən münasibətlərdə, eventlərdə, protestlərdə etiraz etmiş bir fəaldır. Və keçən 10-15 ilin içində göstərdik fəaliyyəti üçün bu hərəkətin tanınmış liderlərindən fəallarından biridir. Abbas bəyin müdafiə eləyəni bu hərəkətin üzvləri Azərbaycanda türklərin haqlarına inanan və müdafiə eləyən insanlardır. Və Abbas bəyin dostları da həbsdədir, doğrudur. Ərdəbildə Abbas bəylə birlikdə fəaliyyət eləyən insanlar hər zaman baskılarla üzləşirlər. Keçən aylarda Ərdəbildə 5 milli fəal novembr ayında Güney Azərbaycanda keçirilən yenə irqçılıqla bağlı etirazlarda həbs edildilər və onlar da həbsdədirlər. Və Abbas bəy bu hərəkətdə dediyiniz kimi çox tanınmış bir fəaldır və bunun da səbəbi onun bu yolda israrlı olması, gizli bir fəaliyyət göstərməməsi və sadəcə haqları uğrunda, türklərin haqları uğrunda göstərdiyi fəaliyyətdir ki, ondan vazgeçmək istəmir, hər zaman azadlıqda olur, o haqları dilə gətirir, müsahibələr eləyir, xalq arasında danışır. Bu isə İran hökumətini narahat edir və sadəcə yol, Abbası susturmaq yolu isə onu həbs eləmək, ailəsinə baskı göstərmək və onun mübarizə yoldaşlarını həbs eləməklə Abbas bəyi susturmağa çalışırlar. Vahid bəy, Abbas Lisani 2006-cı ildə may hadisələri zamanı təşkil edilən nümayişlərin təşkilatçılarından biri idi və o vaxt həbs edilmişdi. May etirazlarının bu günlər 10 illiyi qeyd edildi. Hadisələr necə yadda qalıb? Onların milli hərəkata hansı təsiri olub? Doğru, 10 il keçir may hadisələri ilə bağlı. Bu may hadisələri bilirsiniz ki, hərəkətin başlanğıcı deyildir. O sadəcə önəmli tarixlərdən biri olmuşdu. Hərəkət ondan öncə də davam edirdi. O zaman o hadisədən səbəb oldu ki, biz bu milli oyanışın kütləvi səviyyədə, xiyabanlarda, küçələrdə, etirazlarda gördük. Bu 10 ilin içində biz görürük ki, milli oyanış get-bə-get daha yayğınlaşır. Biz ondan sonra yenə etirazlarında müxtəlif şəkillərdə, müxtəlif mövzularda davam etdirilməsini görürük. Urmiya gölündə biz gördük ki, keçən 3-4 il öncə etirazlar oldu. Və ən son oktober-novembr aylarında İranda ilkçi bir televizyon verilişi ilə bağlı yenə xalq Təbrizdə, Ərdəbildə, Urmiyada yenə öz etirazlarını bildirdilər. Bu, davam edən sistematik
İran hökumətinin qeyri-fars, özəllikle Azərbaycan və orada yaşayan etniklərə, türklərə qarşı siyasətinin davamını xalq yenə görür. Xalq İran hökumətinin siyasətində hər hansı dəyişiklik görmür. Ona görə mübarizə davam edir. İnsanlar öz insan haqlarını, milli mədəni haqlarını, ana dillərinin təhsil alma haqqını, onların təbiətinin qorunmasını, onların iqtisadiyyat sahəsində olan aidsizlik və ədalətsizliyin dayandırılması ilə bağlı öz mübarizəsini davam edir. Və bugün daha 10 ildən öncə millət ayılmış, milli şuur daha geniş səviyyədə xalq arasında yayılmış bir durumdadır. Çox sağ olun, Vahid bəy. Təşəkkür edirəm müsahibəyə görə. Mən təşəkkür edirəm.